Sosial şəbəkələrdə ordumuzun Kəlbəcərin bir hissəsini işğaldan azad etməsini əks etdirən görüntülər yayılır. Görüntülər qısa olsa da, erməni tərəfdən olan itkiləri və bir öldürülmüş zabitin cəsədini göstərir. Digər görüntüdə isə özü görünməyən həmvətənimiz Kəlbəcəri düşməndən təmizlədiyimizi qeyd edir. Həmin videonu olduğu kimi sizə təqdim edirik. Əmroysu görürsən, sap sarı elif qayaları. Buradan da qaynayır. Buradan qaynır, geyir o gölə tökülür, orada da köpək şuaq çimirdi. İndi təmizlətdirəcəm buraları, murdarların suyu qalmasın burada. Köpək olur məni. Götürmür. Nədir buranın adı nə idi? Kəlbəcər, Kəlbəcər. Bu da o gölü görürsən, ermənilər çimən göldü ora. Baba, bax, burada dəmir oyun suyu görürsən, sap sarı elif qayaları. Bax, buradan da qaynayır. Buradan qaynır, geyir o gölə tökülür, orada da köpək şuaq çimirdi. İndi təmizlətdirəcəm buraları, murdarların suyu qalmasın burada. Köpək olur məni.